Xalq rəssamı, heykəltaraş Arif Qazıyev bugün vəfat edib. Bu barədə sosial şəbəkələrdə məlumat yayılıb. Qeyd edək ki, Arif Qazıyev 1937-ci ildə yanvarın 2-sində İrəvan şəhərində anadan olub. Müxtəlif janrlarda və mövzularda yaradılmış Baybək Hüseyn Cavidin büstü, Qırat bizi gözləyir, Qafqaz qartalları, Cəngi, Canlı qala, Dəhşət, Soyuq, İki bumerang və s. əsərlərin müəllifi olan 84 yaşlı incəsənət xadimi Arif Qazıyev 2018-ci ildə Azərbaycanın xalq rəssamı adına layiq görülüb.